Rejissor dedi ki, harada köhnə, cırıq, nə bilim, pal-paltarım var, geyin gəl. Bu həftə Starlife-da. Gedirəm, üzümdə həsrət naxışı. Tolik çox, çox apasın düşməni. Mahnı yazıram, deyil, bəstələyirəm, deyil, bu. Birdən başına hava gələr. Yenə də gəlib kimsə qabağında oxuyursan. Birincilər nə desin onda o vaq? Sənə nə? Yed işinlə məşğul ol. Artıq kopyacı kimi gedir sənin adın. Heç kimin haqqı yoxdur bunu deməyə. Heç kim də bunu çaşıb deməsin. O demək deyil ki, okey, mən müəyyən pilləyə qədər gəlmişəm, staram. Yox. İlan yuvasına düşürsən, pıs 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 belə belə. Doğrudan da mənim üçün çox özəl, önəmli, doğma gündür. Onun həyatı bundan sonra başlayır. İnşallah Allah ona bir oğul evladı da verər.